Dünya Gömrük Təşkilatının baş katibi Kunil Mikuriye ve Azerbaycan Dövlət Gömrük Komitesinin sədri Şahin Bağırov Azerbaycan Dövlət İqtisad Universitetinde olup tələbələrlə görüşüblər. Tələbələrə Trans-Xəzər Beynəlxalq Şərq-Qərb Orta Dəhlizi ve Transit Gömrük prosedurunun sadeleştirilmesi istiqamətində görülən işler barədə məlumat verilib. Kunil Mikuriye Beynəlxalq Gömrük Sistemi ve Beynəlxalq Ticarətlə bağlı həyata keçirilən layihələrdən bəhs edib. Görüşün sonunda Dünya Gömrük Təşkilatının baş katibi Kunil Mikuriye UNEK'in fəxri doktoru diplomu ilə təqdim olunub. Thank you. I will take